Qar, çovğun okeanın o tayından da yan keçməyib. Birləşmiş Ştatlarda əlverişsiz hava insan ölümünə səbəb olub. Amerika Birləşmiş Ştatlarının qərb ştatları şiddətli soyuq arktik siklonla üzləşib. Bəzi ştatlarda 45 dərəcə şaxta var. Artıq 9 nəfər əlverişsiz hava şəraitinin qurbanına çevrilib. Onların əksəriyyəti buz bağlamış yollarda baş verən qəzalar səbəbindən həyatını itiriblər. Soyuq hava şəraiti səbəbindən havalimanında aviareyslər təxirə salınıb. Əhaliyə mümkün qədər səyahətlərdən çəkinmək tövsiyə olunur. Qar səbəbindən ölkə üzrə 1 milyon insan işıqsız qalıb. Dəhşətli qış oldu. Soyuqlar 2 gün ərzində bilmirik hardan gəldi. İndiyənədə yaşadığımız ən sərt qışı keçiririk. Amma mənim üçün bu yeni qışdır. Sadəcə mənim xoşuma gəlmir. Mən təxminən 15 ildir ki, Iowa ştatında yaşayıram. Bu tipik hava şəraitidir. Lakin düşünürəm ki, bu ərazilər üçün adi hal deyil. Əlverişsiz hava şəraiti prezident seçkilərinə hazırlaşan namizədlərin təbliğat kampaniyasına da mane olub. Sabiq prezident Donald Trump Respublikaçılar Partiyasının Iowa ştatında baş tutan partiya daxili toplantı tərəfəsində keçiriləcək ştata gəlsə də, 2 misingi təxirə salıb. Trump yalnız seçki məntəqələrinin rəhbərləri və bəzi tərəfdarları ilə görüşə bilib. Kanada'da da son 50 ilin ən güclü şaxtaları hökm sürür. Albert və Britaniya Kolumbiyası əyalətlərində havanın temperaturu rekord həddə, yəni mənfi 55 dərəcəyə düşüb. Kanadanın qərbindəki ən böyük hava limanı olan Vancouver Beynəlxalq Aeroportunda qar fırtınası və aşağı temperatur səbəbindən onlarla aviareys təxirə salınıb. Kanada Meteorologiya Xidməti soyuq hava kütləsinin cənuba doğru istiqamətlənəcəyini proqnozlaşdırır. Bu soyuqlar əsasən Sibirdən başlayıb və hazırda Kanadada hökm sürür, hətta Texasa çatır. Birləşmiş Ştatların qərb regionlarına soyuqlar düşüb, orada şimaldan cənuba axının qarşısını alacaq dağlar yoxdur. Ekspertlər həmçinin ekstremal temperaturun qlobal iqlim dəyişikliyi ucbatından daha da intensivləşəcəyi ilə bağlı xəbərdarlıq ediblər.